Hörmətli cənab başnazir, hörmətli xanımlar və cənablar, ilk növbədə cənab başnazir, ölkənizə dəvət etdiyiniz üçün sizə təşəkkürümü bildirmək istəyirəm. Gürcüstanın bu gözəl yerində biz görüşürük, gözəl mənzərəli yerlərdir və eyni zamanda külək də sanki Bakı küləyidir. Bu onu göstərir ki, külək də bugün bizim burada olmağımızı da alqışlayır. Yəni, mən doğrudan da özümü evindəki kimi hiss edirəm. Mən yenidən Gürcüstanda olmağımdan çox məmnunam. Cənab Başnazirlə bizim görüşlərimiz tez-tez keçirilir. Təkcə keçən il hörmətli cənab Qaribaşvili 2 dəfə Azərbaycanda səfərdə olub. Eyni zamanda beynəlxalq təşkilatların keçirdiyi tədbirlər çərçivəsində də biz daim görüşürük. Və əminəm ki, bugünkü səfər Gürcüstan və Azərbaycan arasındakı dostluq və qardaşlıq münasibətlərinə yeni təkan verəcək. Bu münasibətlər çox dərin ənənələr üzərində qurulub. Əsrlər boyu xalqlarımız dostluq, qardaşlıq, mehriban qonşuluq şəraitində yaşamışlar və bu möhkəm təməl üzərində dövlətlər arası əlaqələr də qurulubdur. Və bugün strateji tərəfdaşlıq əlaqələrimiz demək olar ki, müttəfiqlik səviyyəsinə qalxıbdır. Çünki bir çox sahələr üzrə biz fəal əməkdaşlıq edirik. Həm beynəlxalq təşkilatlar çərçivəsində daima bir-birimizi dəstəkləyirik. Eyni zamanda iki tərəfli formatda bir çox önəmli layihələr təkcə ölkələrimiz üçün deyil, bölgə üçün, bütövlükdə Avropa üçün xüsusi əhmiyyət daşıyır. Cənab Başnazir qeyd etdiyi kimi, bugün bir çox məsələlər müzakirə olundu, hələ müzakirələr davam edəcək. Əlbəttə ki, bölgədə gedən proseslər, təhlükəsizliyi ilə bağlı olan məsələlər müzakirələrin mərkəzində idi. İkinci Qarabağ müharibəsindən sonra yaranmış vəziyyətlə bağlı və Ermənistanla Azərbaycan arasında sülh danışıqlarının gedişatı ilə bağlı mən başnaziri məlumatlandırdım. Biz hesab edirik ki, Qarabağ münaqişəsi başa çatandan sonra vaxt gəlib çatıb ki, Azərbaycan və Ermənistan sülh müqaviləsi imzalasınlar. Hər halda bizim niyyətimiz bundan ibarətdir. Və 5 əsas prinsipdən ibarət biz öz təkliflərimizi Ermənistan tərəfinə təqdim etdik və ümid edirəm ki, Ermənistan tərəfi də siyasi iradə göstərərək bu beynəlxalq birlik tərəfindən tanınan əsas təməl prinsiplər əsasında Azərbaycanla sülh müqaviləsini imzalayacaqdır. Əgər belə olarsa, Cənubi Qafqaza sülh gələcək və eyni zamanda əməkdaşlıq üçün imkanlar yaranacaqdır. Bugün eyni zamanda söhbət əsnasında Gürcüstan, Azərbaycan, Ermənistan məsləhətləşmələrin başlaması haqqında fikir mübadiləsi apardıq. Əgər Ermənistan tərəfi buna hazırdırsa, biz buna hazırıq. O ki, qaldı iki tərəfli gündəliyimizə, əlbəttə ki, ticarət dövriyyəmizin artması bizi sevindirir. Bu ilin 9 ayında qarşılıqlı ticarət dövriyyəsi 1 milyard dollara yaxınlaşır. Əlbəttə ki, Azərbaycanın sərmayəsi ilə həyata keçirilən layihələr bizim əməkdaşlığımızı daha da gücləndirir. Azərbaycan Gürcüstana 3 milyard dollardan çox sərmayə qoyub və bu sərmayə qarşılıqlı faydalı sərmayədir, çünki hər iki tərəfin maraqlarına cavab verir. Əlbəttə, biz bugün gələcək enerji siyasətimizlə bağlı geniş fikir mübadiləsi apardıq. Başnazir də qeyd etdiyi kimi həyata keçirmiş layihələr artıq uğurla fəaliyyətdədir və biz yeni layihələr haqqında düşünürük. Biz qaz ixracatını dünya bazarlarına artırmaq fikrindəyik. Bu il 22 milyard kub metr ixracımız olacaq, gələn il daha da artacaq. Bu ilin iyul ayında Avropa Komissiyası ilə Azərbaycan arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair memorandumda göstərilir ki, növbəti 5 ildə Azərbaycan Avropaya qaz ixracatını 2 dəfə artıracaq. Yəni bizim niyyətimiz bundan ibarətdir, imkanlarımız da buna
çatır ve beləliyle biz planlaştırırız ki 2027-ci ildə Azərbaycanın təkcə Avropaya qaz ixracatı 20 milyard kubmetre çatacak. Ve elbette ki bununla əlaqədar iki tərəfli formatta görüləcək işler həm müzakirə olundu, həm gələcək müzakirələrə də ihtiyac var. Eyni zamanda Bakı-Tbilisi-Ceyhan neft kəməri xətti ilə gələn il ixrac artırılacaq. Biz bununla bərabər hal-hazırda istismarda olmayan Bakı Subsa neft kəmərindən də istifadə etmək istəyirik. Bu barədə də danışmışıq. Mən bizim planlarımız haqqında cənab baş naziri məlumatlandırdım və buna da böyük ihtiyac var və böyük potensial var. Və yeni həyata keçiriləcək layihə elektrik enerjisi ilə bağlıdır. Azərbaycan çalışır ki dünya bazarlarına öz elektrik enerjisini ixrac etsin və əlbəttə ki, təbii bizim ixrac istiqamətimiz Gürcüstandan keçir. Təkcə azad edilmiş torpaqlarda 10 gigavat gücündə bərpa olunan enerji növlərindən istifadə etmək olar. Xəzər dənizində isə bu rəqəm 157 gigavata çatır. Bu yanı beynəlxalq ekspertlər tərəfindən təsbit edilmiş rəqəmdir və bu çox böyük rəqəmdir. Və əlbəttə ki, bu enerjini istehsal etmək və bunu ixrac etmək bizim növbəti illərdəki vəzifəmizdir və burada Gürcüstanla Azərbaycan necə ki, digər sahələrdə bu sahədə də fəal əməkdaşlıq edəcək. Yəni, bir sözlə, bölgəmizin iqtisadi potensialını artırmaq üçün çox gözəl imkanlar var. Enerji resursları, nəqliyyat dəhlizləri, onu da bildirməliyəm ki, Gürcüstanla Azərbaycan arasında yük daşımaların həcmi bu il 75% artıbdır. Mən bildirmək istəyirəm ki, Bakı-Tbilisi-Kars dəmir yolunun ötürmə qabiliyyətini biz 5 milyon tona çatdırmaq fikrindəyik. Bu məqsədlə bu il və gələn il bu layihəyə Azərbaycan tərəfindən əlavə sərmayə qoyulacaq. Artıq bütün sərmayələr hazırdır və bu prosesə biz start vermişik. Çünki Xəzər üzərindən Azərbaycan və Gürcüstan və qonşu ölkələrdən keçən nəqliyyat yollarına böyük ehtiyac var dünyada. Həm geosiyasi vəziyyətlə bağlı, həm bütövlükdə yeni nəqliyyat yolları bütün yol boyunca yerləşən ölkələrin maraqlarına cavab verir. Ona görə Bakı-Tbilisi-Kars dəmir yolunun götürmə qabiliyyətini 5 milyon tona çatdırılması, eyni zamanda Gürcüstan limanlarından istifadə edərək Orta Asiyadan və bütövlükdə Asiyadan qərb istiqamətinə və əks istiqamətə ötürülən yüklərin həcminin artırılması artıq yeni reallıq yaradır və biz buna hazır olmalıyıq. Mən bildirməliyəm ki, biz Bakı Beynəlxalq Dəniz Ticarət Limanının ötürmə qabiliyyətini 15 milyon tondan 25 milyon tona qədər çatdırmaq istəyirik. Artıq bütün göstərişlər verildi və vəsait də ayrılacaq. Ona görə bu nəqliyyat sahəsində Gürcüstanla Azərbaycan arasında sıx koordinasiya aparılmalıdır. Çünki bizim birgə layihələrimiz eyni vaxtda tamamlanmalıdır. Transit ölkə olmaq üçün mütləq qonşularla yaxşı münasibətlərin olmalıdır. Çünki qonşularla bu münasibətlər olmadan heç bir ölkə etibarlı transit ölkəyə çevrilə bilməz. Bizim isə Gürcüstanla dostluq, qardaşlıq, tərəfdaşlıq münasibətlərimiz bu imkanları yaradır. Və bütövlükdə hal-hazırda enerji resurslarına dünyada və Avropada böyük tələbat olduğu üçün Gürcüstanla Azərbaycan bax bu məsələdə bir cəbhədən hərəkət edərək, bir nöqtəyə vuraraq öz milli maraqlarını təmin edəcək. Baxın, görün, bax, iki qardaş ölkə arasındakı əlaqələr bölgə üçün, Avropa üçün və dünya üçün nə qədər əhəmiyyətlidir. Və yenə də demək istəyirəm ki, bütün bu uğurların təməlində bizim dostluğumuzdur. Xalqlarımızın dostluğu, liderlərin dostluğu və birgə fəaliyyət.
Buna göre ben bir daha bu güzel fırsata göre, yani bu güzel yere davet ettiği için hürmetli başnazire teşekkürümü bildirmek istiyorum. Dost kardeş Gürcü halkına daim firavanlık, rifah ve sülh arzuluyorum. Sağ olun.